Mehriban xanım, mən sizdən də çox razıyam. Gördüyünüz işlər də hamısı göz qabağındadır. İstəyir Azərbaycan üçün, istəyir bütün dünya üçün. O dəfə də təkrar elədim, yenə təkrar eləyirəm. Azərbaycanı bütün siz Avropaya tanıdmışsınız. İndi Avropada elə bir ölkə yoxdur ki, Azərbaycanı tanımasın. Azərbaycan gedirsiniz kətlərə, gedirsiniz bu məktəblərə, gedirsiniz bağçalara, cəmaatdan xəbər tutursunuz, uşaqlarla bir yerdə şəkil çəkdirirsiniz. İndi də, İlham Əliyevim dedim, istəmirəm, o da bunları eləyə-eləyə gedir. İndi siz də yarışa girmişsiniz. Görək kim çox adamlarla görüşər, kim çox onların qayğılarına olar. Mən sizə də uzun ömür, can sağlığı. Hər halda ay yarım biz Houston'da külünk vurmuşuq bir yerdə. Onu təkrar eləyirəm həmin şəki. Siz bizim bacımız, bizim dalımız cəmmişə su atırdınız ki, işimiz yaxşı geçsin. O da bir günlər idi, gedir. İndi də əl-ələ verin İlham müəllimlə, İlham prezidentimizlə, əl-ələ verin bu Respublikanın inkişafı üçün, Respublikanın gələcəyi üçün əlimizdən nə gəlirsə eləyin. Mən neftçilər adamım.